Prezident İlham Əliyevin sərəncamları ilə Anar Quliyev Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin sədrinin birinci mavini vəzifəsindən azad edilərkən komitənin sədri təyin olunub. Dövlət başçısı Anar Quliyevi yeni vəzifəyə təyin edilməsi ilə əlaqədar qəbul edib. Bizim tarixi sərvətimizdir və biz imkan verə bilməliyik ki, hansısa bir təmənnaya görə, hansısa bir hərisliyə görə biz şəhərimizin keçmişini məhv eləyək, yaxud da ki, şəhərimizin gələcəyini şübhə altına qoyaq. Qətiyyən bu olmayacaqdır və bütün biznes dairələri, inşaatla məşğul olan bütün şirkətlər bilsinlər ki, bundan sonra harada gəldi, bina tikim, ev tikim, artıq bu praktikaya son qoyulubdur. Bütün evlər, binalar şəhər salma qaydalarına uyğun, Bakının memarlıq obrazına uyğun şəkildə tikilməlidir. Ona görə bu məsələyə çox böyük diqqət yetirmək lazımdır. Bakı şəhəri bundan sonra ancaq baş plan əsasında inkişaf etməlidir və baş plana uyğun olmayan heç bir bina Bakıda tikilməməlidir. Və əlbəttə digər böyük şəhərlərimizdə də buna oxşar proseslər getməlidir. O cümlədən Gəncə şəhərinin baş planı tərtib edilməlidir. Sumqayıt şəhərinin, Mingəçevir şəhərinin, Şirvan şəhərinin və digər şəhərlərimizin. Çünki bizim əhalimiz artır, iqtisadi fəallıq artır, sənaye artır və artmalıdır. Ona görə növbəti illərdə çox düşünülmüş addımlar atılmalıdır.